Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aparıcı Vüsale Elzade ile müğenniler Sevil ve Sevin Seferova arasında gergin anlar yaşanır. Akşam az haber verir ki Vüsale İnce Seher programında konak olan əkizlerden yemek hazırlamalarını istəyir. Bacılar isə buna etiraz ediblər. Onlar verilişə mahnı oxumaq üçün gəldiklərini, yemək hazırlamaq istəmədiklərini deyərək irad tutublar. Yeni veriliş olduğu üçün sevə-sevə gəldik. Bura gəliriksə hazırlaşırıq. Günlərlə geyimin yoxlanılmasına gedirik. Mən müğənniyəm. Bizim mətbəqdəki qabiliyyətimizi hamı bilir. Efirə salat hazırlamağa gəlmirəm. Oradan oxuyursan, buradan salat düzəldirsən, düzgün deyil. Vüsalə isə burada xalq artisti belə yemək hazırlayıb verilişə gəlmişsinizsə formata hörmət edin deyə onlara cavab verib. Əkizlər isə əvvəlcədən komandaya xəbərdarlıq etdiklərini söyləyiblər. Əsəbləşən aparıcı işdən də danışdıq, şovumuzu da göstərdik. Gedişadımız belədir. Sizdən əvvəl sənətə gələn müğənnilər də bunu edir. Belə bir irad olduğu mənə əvvəlcədən xəbər verilməlidir. Bizə hörmətsizlik oldu, sözlərini deyib. Sevil və Sevin hörmətsizlik deyil. Mən də aparıcı olmuşam, qonağıma hörmət etmişəm. Burada tamaşacı qarşısında bizi belə təqdim edirsiniz. Bizim yox, komandanızın problemidir deyə etiraz bildirib. Daha sonra isə Vüsalə və əkizlərin mikrofonu bağlanıb. Vüsalə, aparıcı stajım da, yaşım da sizdən çoxdur. Gedişatı bilirəm, formatımız budur deyə söhbəti bitirməyə çalışıb.